BTB Bankın Həzəslanı filialında müştəri ilə bank əməkdaşı arasında kiçik insident yaşanıb. Yapon üzvü olan xanım kredit borcunu ödəyə bilmədiyini və buna görə də bankın onu sıxdığını deyir. İndi mən bu idari məhkəmə mənim. Özüm idarə qaldıracaq, məhkəmə mənim. Mən nə istəyirəm? Mən zamanı niyə incisinlər mənim? Niyə incisinlər Zaman istəyirəm. İmkanım yoxsa özümü ürdüm da, niyə götürmək? İndi mən o qarda oturan ikinci oğlanı, ana müəllimi, ödəkdir, bərabəni. Bunun üçünü də yazdıram, dedə bankın müdürünü. Dördünü də adımla əzəmi yazdırın, sağlamışlar. Və olmur, mən özə bilmirəm, imkanım yoxdur. Dolar, 2000 dolar mənim üstümə 6000 dolar edər. Özə bilmirəm. Müdür nədə yaxındır bu üçün? Niyə mənim üçün, niyə müdürünü mənimlə görüşdürmüşsün ki, mən çıxan müdürə sözünü deyər. İmkansız da tamam, gözləmir. Gəlsin tutsun aparsın. Oldu demək kız mənim var. Gəlsin ki, gecəm qalq qoyar. Ondan sonra bütün prezident aparatından 8-10 adam çağıracaq. Vallahi, özüm yakın üzgüyüm, işlemiyorum, elde bir konu var, ne var mı? Vatan eğilirsen, ilhamı vatan eğilirsen, imkanı yoksa, senin müdüre öykü mühendelim atmış sattır ki, buraya kertin anası gelmişti, deyip ben gelecek bu müdüreyi ben mekşeme getirdim. Ya 580 manatı ödeyeceğim, ben kuruluna, hemen kuruluna, ya ben bütün mekşeme vereceğim, bu idareyi. Sabah mı?